Bugün Azərbaycanın Nəqliyyat, Rabitə ve Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyevlə Qarabağın işğaldan azad olunmuş torpaqlarında təhlillər apardıq. Hazırda bu ərazilərdə çox əhəmiyyətli işlər görülür. Azərbaycanın zəfəri bizim zəfərimizdir. Biz buna çox sevinirik. Bu barədə Türkiyə Respublikasının Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayloğlu deyib. Nazir bildirib ki, Türkiyədə əldə etdiyimiz bilik və bacarıqlarımızı, təcrübələrimizi işğaldan azad olunmuş torpaqlarda bərpa işlərinə yönəldəcəyik. Nəqliyyat dəhlizləri, dəhlizlərin təməlləri nə qədər möhkəm olarsa, ölkənin iqtisadiyyatı, inkişafı da o qədər dinamik olar. Təbii ki, buradakı dəmir yolu, avtomobil yolu çəkilişləri ölkəmiz üçün logistika bağlantı baxımdan çox vacibdir. İki qardaş ölkə bundan sonra da birlikdə nəqliyyat sahəsində böyük layihələrə imza atacaq. Bölgənin inşasına, iqtisadiyyatına, inkişafına öz töhfəmizi verəcəyik. Zəfər yolunun tikintisində fəaliyyət göstərənlər yolun inşasını avqust ayında başa çatdırmağı planlaşdırırlar, deyə Türkiyəli nazir bildirib. Qeyd edək ki, Zəfər yolu ilə yanaşı digər böyük layihə olan Füzuli Beynəlxalq Hava Limanının da bu ilin sentyabr ayının sonuna dək istifadəyə verilməsi planlaşdırılır.